Salam değerli futbol severler, değerli Qarabağ severler. Qarabağdan sizlere möhtəşəm xəbərim var. Sona kadar izleyin, videonu like edin ve şərhlər bölümündə fikirlərinizi yazın. Kanala abunə deyilsiniz, abunə olub bildirişlərə açıq tutun. Mən sizə xəbəri çatdırım. Değerli dostlar, Qarabağ komandası İtaliyada, Milanda transferi yolunda. Bax, bu xəbəri sizin nəzərinizə çatdıracağım. Hal-hazırda ekranda görürsünüz, rejissorumuz dərhal Qarabağ formasını geyindirib bu futbolçuya. Söhbət kimdən gedir, bu barədə sizlərə məlumat verim. Efirdə də sizlərə məhz təqdim olunsun həmin futbolçunun görüntüləri. Qarabağ İtaliyanın Audaco Cerniola komandasında çıxış edən futbolçu Giancarlo Malcore ilə maraqlanır. Məlumata görə bu barədə tanınmış jurnalist Nicola Skira öz saytında yazıb. O bildirib ki, 29 yaşlı forward Azərbaycan çempionu ilə yanaşı İtaliyanın Spal, Modena, Kiprin Apollon Limassol komandası və Rumuniyanın Zefir klublarının da diqqət mərkəzindədir. Qeyd edək ki, Lecce'nin yetirməsi olan Giancarlo Malcaro 2020-ci ildən formasını geyindiği Audaco Cerniola komandasında 55 oyuna 46 gol vurub. Klub hazırda İtaliyanın C seriyasında mübarizəni davam etdirir. Futbolçu haqqında bəzi məlumatları sizin nəzərinizə çatdırım. Futbolçu 1993-cü ilin dekabr ayında İtaliyanın Milan şəhərində anadan olub. Mərkəz hücumçudur. 1 metr 86 santimetr boyu var, 29 yaşı var. Hal-hazırda transfer dəyəri 250 min avro qiymətində dəyərləndirilir ki, bu onun futbolçu karyerasında ən yüksək transfer dəyəridir. Qeyd edək ki, Audaco Cerniola klubunda bu futbolçu 84 oyun keçirib, 56 gol vurub və 12 golun ötürməsini edib. Audaco Cerniola hal-hazırda İtaliyanın C seriyasında 4-cü pillədə qərarlaşıb, 34 halı var 22 oyundan sonra, dəyərli dostlar. 1-ci pillədə qərarlaşan klubdan 26 hal geri qalır, bunu da qeyd etmək yerinə düşər və klubun hal-hazırda bombardiri məhz söhbət açdığımız bu futbolçudur, dəyərli dostlar. Qarabağın diqqətində olan Giancarlo Malcore klubun ən çox fərqlənən futbolçudur ki, o bu mövsüm 9 dəfə fərqlənə bilib 22 oyunda. Bax, bu məlumatda sizin nəzərinizə çatdırmış olduq. Sizcə bu futbolçu Qarabağ üçün nə qədər uğurlu ola bilər? 29 yaşlı futbolçudur, hər halda çox da cavan deyil. Ancaq bir məlumatda sizin nəzərinizə çatdırım. Bu futbolçunun Malcore'nin deməli komanda yoldaşı da Qarabağın deyəsən diqqət mərkəzindədir. Əslində bu məlumatlar qeyri-rəsmidir, amma bu məlumatı da sizin nəzərinizə çatdırmaq istəyirəm. Çünki İsmail Açıq adlı gənc futbolçu, 22 yaşlı futbolçu da Qarabağın transfer etmək istədiyi futbolçular arasındadır deyilənlərə görə. Görək, nə olacaq? Bax, bu məlumatları sizin nəzərinizə çatdıracağıq vaxtaşırı. Ancaq sonda onu qeyd edim ki, Qarabağın heyətində çox ciddi itkilər var. Dünən xəbər vermişdi, Abbas zədələnmişdi, 8 ay meydanlarda olmayacaq. Şahruddindən də heç də yaxşı olmayan xəbər var. Həmin xəbəri, bax, burada gördüyünüz videodan izləyə bilərsiniz. Həmçinin şərhlər və açıqlama bölümündə linklərini buraxacam həmin videonun. Oradan izləyib məlumat ala bilərsiniz. Bu barədə digər kanalımızda paylaşım etmişik deyə burada çox danışıb vaxtınızı almaq istəmirəm. İzləmək istəyənlər ekrana gördüyünüz bu videonu üzərinə toxunub baxa bilərlər. Videonu bəyənin, şərhlər bölümündə fikirlərinizi yazmamışsınızsa yazın. Kanala abunə deyilsinizsə abunə olub bildirişi açıq tutun. Növbəti videoda görüşmək ümidi ilə.